Amerikalı həkimlər koronavirusa qarşı istehsal edilmiş peyvəndlərin delta ştammına qarşı təsirsiz olduğunu etiraf ediblər və bildiriblər ki, peyvənd olunmuş insanlar deltaya yoluxa bilərlər. Bu sözleri xəstəliklərə nəzarət və onun profilaktikası üzrə ABŞ Federal Mərkəzinin rəhbəri Roger Walensky jurnalistlər qarşında çıxış edərkən deyib. Onun sözlərinə görə, peyvəndin iki dozasını da alan insanlar bu tip koronavirusun daşıyıcısı ola bilərlər. Yeni elmi sübutlar delta mutasiyasının əvvəlki infeksiyalardan çox fərqli davrandığını təsdiq edib, biolog bildirib. O daha sonra qeyd edib ki, deltaya hər iki doza peyvənd olmuş insanların yoluxduğu hallar aşkar edilib. Qeyd edək ki, Walensky bu vəziyyətin ciddi narahatlıq doğurduğunu əlavə edib və insanları sanitariya qaydalarına düzgün əməl etməyə, tibbi maska taxmağa çağırıb.